Gedəndə bir dəfəyə baxmadın geri. Gedəndə bir dəfəyə baxmadın geri. Ürəyim boş qalıb göynəyir yeri. Sən elə bilirdin xatirələri zorla ürəyimdə qoparacaqsan. Getdin gör kiminləyə girdin qol qola, səni sevməyənləyə çıxmışsan yola. Sən elə bilirdin yetib visala, eşqimi özünlə aparacaqsan. Bilə bilə yetdin, bilə bilə yetdin talan eşqimi, apara bilməzsən qalan eşqimi. Sənin həsrətinlə solan eşqimi, axan göz yaşınla su varacaqsan. Əldən öydən əy, əldən öydən əy, dəmən, dəmən əy. Qismət olmayı çəkib sinəsinə dağ gedibdir. İlk sevgidən bir nişanə qalmayı pozulub bostanın bağı gedibdir. Ay bana, niyə sevirdim ki, niyə dayanam? Niyə sevirdim ki, niyə dayanam? Hansı göldə yüzür o gözəl sonam? Eşkin buzdağıdır, eşkin buzdağıdır, qorxuram donam, üzülüb ürəyim yağı gedir.